Hər kəsin yuxularına girən həmin o 10 manatlıq dondurmanın yeni növlərini tapmışam. Özdə bu dəfə 13 manat almışam hərəsini. Gəlin yoxlayaq. Ən sevdiyim təbii ki çələk. Sən nəsən? Sən nə şirinsən? Dəhşət ləzzətlisən. İndi keçək üzümlünü sınayaq. Uşaqlar, çiyələk dəhşət idi də, yəni. Görək 13 manata dəyirmi? Bunun gözəlliyinə bax. Ya bunu necə dişləyim? Buna qıya bilmirəm. Dedi və qoydu. Çox ləzzətlidir də. Bu nədir? Gəlin püstəlini sınayaq. Püstə qoxusu gəlir. Bilirəm, siz indi buna bir dondurma yox, 13 manat gözü ilə baxırsınız. Hətta mən 3 dənəsini sınamışam, 39 manat. Həqiqətən bunlara dəyər. Uşaqlar, mən bunları Kəndiməndi səhifəsindən əldə eləmişəm. Çatdırılma eləsələr belə bir dondurma olaraq əzilmədi, ərimədi. Kəndiməndinin səhifəsini aşağıya etiketləyəcəm. Keçid eləyib oradan ala bilərsiniz dondurmalardan.